Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ve sallallahu ve barak ala nebina Muhammedin ve ala alihi ve sahbihi ve men senne bi sünnetihi ila yevmiddin ve selleme teslimen kethira. Rabbi şrah li sadri ve yessir li emri ve ahlul ugdete min lisani yefkahu kavli emme ba'd. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Gerçekten de hakikaten mümin dairesinde ve kardeşlerin ehatesinde olmak özü başka bir zevk, başka bir hez. Sahabeler derdiler ki, heyyebine nezdedü se'aten minel iman. Derdiler birbirlerine, gelin bir saat iman için oturak. Ve ümit varım inşallah bu meclisimiz imanımızın artmasında sebep olacaktır. Selefler, tabi'in ve etbe ta'abin ve men tebi'ahum bi ihsanin ila yevmiddin ve o meslekte seyreden kıyamet saatine gibi. Onlar evlatlarını nece terbiyelerdiler. Bak elimitar bir misal. Enes ibn-i Malik demiyorlar ki yer üzerinde sağ kalmış yegane kesiydi sahabelerden. Yaşı yüzü ötmüştü. Bir defa cemaat namazına gelir bir şehirde, bir beldede. Ve nedense cemaat namazını bir uşak kıldırır. Gulem. Vel gulem haddi bulğa çatmayan uşaktır. 9'la 11 yaş arasında tekriben. Böyle. Namazdan çıkandan sonra Enes ibn-i Malik soruşur ki, kimdi bu uşak? Diller Ömer ibn-i Abdülaziz. Deyir ki, vallahi, ben sizin peygamberinizin arkasında namaz kılan kesim. Enes ibn-i Malik, sahabiyim celil. Hiçbir kesin namazı bu uşağın kıldırdığı kimi, onun namazına indiği kimi hiç okşamamıştı. Yani ben bu yaşa çattığım birçok insanların arkasında namaz kıldım. Bu uşağın namazı kimi, Resulullah sallallahu aleyhi ve sellem'in namazını kıldıran kes tanımıram. Eşbehe bi salatin nebi sallallahu aleyhi ve sellem. Bu genç uşak hakkında bakın bu uşağı nece atası terbiyeleyip. Usral Meleki, yüksek elita, zadegen ailenin evladıdır. Padişah nesillendir. Emirleri padişahlardır. Ömevi halifeleri. Süleyman, ve Abdülmelik bin Marwan, va ta ki bilirsiniz de. Hemin ailede büyüyüp. Emirleri padişahlardır. Atası yok. Ama hemin elit ailedendir. Atası çok salih idi. Abdülaziz. Günlerin bir günü sabah namazında Ömer'i görmüş. Namazdan çıkır derhal. Gelir kapını açar. Görür ki Ömer'in saç düzlemi. Töremi gelir. Aha, elit ailesidir. Saçını yuyurlar. Kurudurlar. Bezek verirler, kesim elirler. Bu sebeple süb sabah namazı, cemaat namazına çatabilmemişti. Atası bu halı görende çok gazeplenir. Onda da yaşı çok azydı. Çok azydı. Yani hiç 6 ile 10 yaş arasındaydı bu hadise baş verendi. Dedi ki, vallahi la ukellimennek hatta tetube ilallah. Seni danıştırmayacağım. Ta ki Allah'a dönüp tövbe etmeyeceğim. Terbiye bakın. Ve sonra deyir ki saçın yani bezeyi, saça yani bu kadar önem vermek seni Rabbinin zikrine yayındırdı. Ondan daha mı aziz oldu? Çıkır gelir. Bakın bu uşağa, görün uşağılıktan bu insan nece bir vara ve tekva ehliydi bu yaştayken. Berberleri def edir, ülü gücü götürür ve öz elleriyle saçını inir, taraş edir. Bayaktan eziyet çekilirler. Bayaktan bezek verirler, yaraşık verirler, ülgü işine onu. Sonra yığır ve gelir, deyir ki, atacan, and olsun ki, ben Allah'a tövbe eledim. Bu beni Rabbimle mi meşgul eledi? Ve tuluyor onu yere ve dönür, hönkür hönkür ağlayır. Bu uşağa bak, Allah-u Ekber. Bu uşağa bak. Anası görür bir defa, Ömer ibn Abdülaziz durduğu yerde kövreldi, başladı ağlamaya. Deyir, balam niye kövreldin, niye ağlıyorsan? Deyir ki, ölümü hatırladım. Yani o uşak o yaştan artık bunu hatırlayırdı.
Bir dəfə padişah əmisi Süleyman ilə həcdədilər. Uşaq balacadır. Əmisi padişah Süleyman rahimehullah. Siz də bilirsiniz ki, İslamın ən izzəti vaxtları, ən cəhcəlalı vaxtlarından biridir. Deməli, atası həcdə dünyanın hər tərəfindən axıb gələn sonsuz saylı insanlara baxır. Fəxr edir ki, hə ulə-i rəiyyəti. Onlar mənim rəiyyətimdir. Bu mənim xalqımdır, bunlar mənim qullarımdır sanki o mənada. Yəni. Mən padişahım yəni. Balaca uşağın tövsiyəsinə bax, əmsinə tövsiyə eləyir. Bəl, hə ulə-i xasimuka ya ammə yevməl qiyamə. Əmican, onların hər biri sənin qiyamət günü boğazından yapışan düşmənindir. Haqqını hesabını soruşan. Və Süleyman, rahim Allah, kövrəlir, başa düşür ki, əslində vəziyyət budur. Yəni, mən nəyinə fəxr edəm? Bunların hər biri haqqında mən soruşulacam. Bax, belə bir tərbiyə almış uşaq idi. Hələm uşaq ikən, atası ilə gəlmişdi atlara baxmağa. Və orada bir qəza hadisəsi baş verir. Atlar həmin o çəpəri aşır və az qalıb uşaq məhv olsun və çəpər uşağın üzərinə düşür, alnı cırılır. Aparırlar, tikirlər, qanın qarşısını alırlar, amma çapıq çox dərin olduğuna görə həmşəlik qalır. Atası təbəssüm edir. Soruşurlar ki, nəyə sevinirsən? Deyir ki, Allah Nəbisi sallallahu aleyhi ve sellem Omarı müjdələmişdi. Sənin nəslindən alnı çapıq bir salih padişah gələcəkdir. Ümid varam ki, həmin o mənim balamdır. Allahu akbar. Əcəb bir insan olur. Əcəb bir insan olur. Həqiqətən, yəni, subhanallah, həyatı, yəni, təqval vəl-vara. Yatsaydı yuxusunda, oyanıb heç vaxt xəlifə olmasını yuman eləməzdi. Çünki normalda xəlifə bunun əmləri olmalıdır. Amma təqdiri ilahi oldu, elə oldu ki, əmirləri tez-tez dünyasını dəyişməyə başladı. Siz bilirsiniz ki, futuhat zamanıydı. Onlar döyüşdə həlak olurdular və ardı-ardıya tez-tez dəyişmələr baş verirdi. Bundan qabaq ki, xəlifə gənc idi, uşaqları da körpə idi. Yaşıl atlas ipəkləri geyinir, çox özünə bəzək verir, bütün qızıl cavahiratla çıxır cümə xütbəsi verir. Ondan sonra, və yaxud ondan qabaq, güzgüdə özünə baxır, bu Omar deyil, əmisidir, padişah, gənc padişah. Və sinəsinə vuraraq deyir ki, mən dünyanın ən gənc padişahıyam. Sonra cümə namazından sonra ölüm yatağına uzanır, dilinə görə gözə gətirir özünü. İndi yığılırlar ki, xəlifə kim seçilsin? Xətt yandı, uşaqlar da bunu körpə. Məşvərət baş verir, sonra fərman oxunur və birdən deyirlər ki, möminlərin əmri qardaşının uşağı Omar ibn Abdüləziz seçildi. Omar ibn Abdüləziz bu xəbəri eşidəndə ayaqları tutulur dəhşətdən, müsibətdən. Gəlir evə, həyat yoldaşının adı Fatimə və sıxılır bir küncə və hönkür-hönkür ağlayır. Fatimə soruşur ki, nə oldu sənə, nə baş verdi? Nəsə, böyük bir müsibət baş verdi, bəli deyil, fəlakət baş verdi. Böyük bir müsibət baş verdi. Mən ümməti Muhammed haqqında görəvli oldum. Bütün ümməti Muhammed məndən soruşulacaq qiyamət günü. Məni möminlərin əmri seçdilər. Çıxır ümidlə cümə xütbəsində minbərə və xalqdan yalvarır ki, bir kəlimə olaraq hamınız birləşin ki, biz səndən imtina eləyirik və mən bu işdən rahatlayım. Hamı tam əksinə deyir ki, biz səni seçirik, ya əmirəl müminin. Subhanallah. Oradan çıxanda deyirlər ki, ona, ya əmirəl müminin, mərkəb, yəni ali kortej səni gözləyir. Qapıdan çıxanda görür ki, çox bəzəkli atlar sırayla düzülüb və kareta və s.
Kışkırır, bu nedir? Diller Markabül Meleki. Sultana yaraşan bir kardeş. Diyor, siz Müslümanların malıyla nece ebes oynuyorsunuz? Benim eşeğimi getirin. Fevallahi menden de heylisi onunla. Onun üzerinde gitti, onun üzerinde de geldi, onun üzerinde de yaşadı, onun üzerinde de hüküm verdi. O bana daha heylidir. Ve bunların hamısını açın ve hamısını Beytülmal'a katın. Gerbe bir insan idi. Geyri adi bir insan idi. Subhanallah. Hayatı tekvayla doldu. Saraya girir ve der ki, benim sarayımda bir tane şair, bir tane rakkas, bir tane edip, bir tane faydasız insan kalmayacak. Hamız azatsız. Sonra bir bir hamısını değişir. Alimler ve gazılarla. Tekva ehliyle. Hatta hazine-i bahana da değişir. Hayatı tamam başka bir düzeme salır. Tamam mı? Subhanallah. Bir defa Beytulmal'a mal tefili gelende orada müsk ember gelir. Yemen'den çok pahalı. Onu ona gösteren de götür burada tutur. Deyirler ya Amir-i Müminin, yani burnu niye tutursan? Onsa ne dadına bakmadın ne de ki kokusuna. Dedi ki vay hak yazıklar olsun. Meğer müsk emberin mahiyeti onun kokusunda değil mi? Onun kokusu da benim değil. Müslümanlarındır, Beytulmal'ındır. Ona göre bile baktım. Apar. Subhanallah, acayip bir tekva, acayip bir vara. Yani insanın hayatı gayri adi. Yani her bir mümin bahanda yani o nece bir insanlar olup, o nesil nece bir nesildir. Çok gerbe bir nesil olup o nesil. Subhanallah. Bir defa helem ilk hilafet günü der ki ya Fatime, başıma müsibet gelip hayat yoldaşına deyir. Beni bütün ümmeti Muhammed'in başı üzerinde emir seçtiler. Onların her bir hakkında sorumluyam. Hönkür hönkür ağlayalı der ki yolda azıp kalmış. Miskin, kasıp, dul, yetim, evinde hasta tek yaddan çıkmış. Ve bir bir sayarak ağlayır onların her biri menden soruşulacaktır. Ya Fatime hakikaten benim başıma bela gelip. Ve sonra özüne gelir nefesi ve der ki ya Fatime, ya istersense benden güzel bir şekilde ayrıl. Götür ve çık git atan evine. Ya da benim hayat yoldaşım olarak kalmağı tercih edirsense bana sabredeceksin. Der, ya Amir-i Müminin, ben senin yanında kalmayı tercih ederim. Ve kânet imraten salihah. Ve salih kadın idi. Dedi, öyleyse bütün ziynet eşyalarını buraya getir. Fatıma da padişahların kızı. Atası padişah, babası padişah, babası padişah, babası padişah, emirleri padişah. O kadar onun cevahireti vardı. Hamısını getirir. Der, Fatıma, korkun ki bu Beytulmal'dan olan hediyelerdir. Ataların sen onu verip. Ve gözetçi dedi ki, hamısını Beytulmal'a kaytar. Yani benim yanımda kalmak istiyorsan bile kalacaksın. Başka bir şey mümkün değil. Subhanallah ve bihamdi. Hayatı acayip. Bir defa Fatıma'nın bacısı içeri gelende görür ki orada bir cam yeri var, pencere. Bir nefer orada palçık düzeldir, oradan bağlayır. Dir vay hekiya Fatıma, müminlerin emrinin hayat yoldaşısın. Yani müminlerin emri evde olmayan bir yerde. Bu fehle baba burada neyi gezir senin yanında tek? Niye burada tek iştir? Dir vay hek sen olsun, müminlerin emri tanımadın dir. Özü de iştir. Özelleriyle, palçık düzeldir, özelleriyle bağlayır. Geyri adi bir vara, geyri adi bir tekva, geyri adi bir subhanallah. Yani insanın hayatı nece bir tekva ile zengin idi. Rahimullah Teala. Ondan kabahki halifeler hilafet emir sahibi için remzi bir maaş ayırmışlar. Çünkü onların o maaşa ihtiyacı yoktu. O halife olandan sonra o maaşın garağında olan her bir şey özüne haram görürdü. O maaşta o kadar cüzü veremziydi ki onun hiç neyini görmürdü. İçeri girir, kızları görüp onu kaçır, gizlenir, bağlayır. Dir Fatıma, kızlarım benden niye kaçır? Dir ya Amir-i Müminin. Onlar yemeğe soğan ve sarımsaktan başka hiç ne tapmırlar.
Ve o iğnen senin kabağına gelmekten utanırlar ona göre. Bir müddetten sonra Fatıma'yı da zara getirirler. Dedi, ya müminin, sen müminlerin emri seçilen günden biz artık et ne olan şeyi tanımırız. Onun dadını itirmişik. Subhanallah, bayram günü olur. En büyük bayram. İdül Adha. Av İdül Fitr. Ve Fatıma diyor ki, ya emir-i müminin, uşağlar bir paltardadılar. Sen müminlerin emri olan günden. Hele onu yiyip onu giyindiren. Ve paltarın üstünde emel başta yamaklar var. Belki onlara paltar alasın, bayrama paltarına çıksınlar. Memlekette herkes ziynet paltarına inandı. Yalnız senin evlatlarından başka. Deyir, sebreliyin. Sebreliyin, sebreliyin. Neyse uşaqlar ve Fatıma sıxırlar atanı. Ata get borç götür. Gəlir Beytulmala. Xazzanın yanına. Deyir, Xazzan, gələn ilin maaşını bir ay qabaq, indidən götürsəm olarmı? Və gələn ayda, gələn daha doğrusu gələn ayın üzr istəyirəm, maaşını indidən götürsəm olarmı? Gələn ayda boş qalsın, maaş götürməyəcəm. Deyir, olar ya əmirim onu, niyə üçün olmur? Bir şərtlə. Zamanət gətir, gələn aya sağlıq almağın haqqında birbaşa orada. O zamanəti verirsənsə, sən gələn ay sağ qalacaqsan, əcəl gəlməyəcək, ölməyəcəksə, gir götür. Əksalı sənə işinə düşünür. Gəlir və deyir ki, övlətlərim, səbir eləyin. Gecə uşaqlar bir təhər, o yaş paltarlar quruyana kimi yeganə paltarları gecəliyirlər, səhər paltarlar quruyur və paltarlar köhnə və yamaq-yamaq. Möminlərin əmri, həyat yoldaşı, uşaqları hamı gözləyir ki, padişah çıxacaqdır. Bütün məmləkət zinət içində, cəhcəlal içində, rəng-bərəng paltarlarda möminlərin əmri, Fatimə və uşaqlar o halda insanların yanına çıxanda səfihlər qahqah ilə gülməyə başlayır. İçində müxtəlif insanlar var. Uşaqlar var, səfihlər var, körpələr var. Bu nədir, bu nədir, bu nədir, bu belə çıxıb. Uşaqlar utandığından atasının sağından solundan sıxılırlar. Əyilir uşaqlarını göz yaşlarıyla, möhkəmcə qucaqlayır, deyir ki, övladlarım səbir edin. Fə vallahi buna səbir eləmək daha xəfifdir. Nəinki qiyamət günü sizə Beytulmaldan uğurlanmış olan gündən biz padişah nəsli evdə ac otururuq. Bir cürt paltara həsrət qalmış. Bizə bir şeylər ver. Bizim yoldaşlarımız xilafətdə olanda biz rifah içində idik. Deyir, əziz bibi, mənim bir oğuc maaşım vardır. Yüzcə dirhəm. O yüzcə dirhəm ki, onu heç nəyini görmür. O mənə halal olan yeganə şeydir. İstərsən onu götür, get. Ondan başqasını mən sənə verə bilmərəm. Bibisi əsəbləşir, çıxır, gedir. Bir müddətdən sonra padişahın uşaqları və əmi uşaqları gəlir. Qapını döyürlər, Fatimə çıxır. Deyirlər ki ona, möminlərin əmrinə deyilir ki, bizə bir şeylər versin. Bizim atalarımız sağ olanda biz rifah içindəydik. Səadət içindəydik. İndi biz evdə ac oturmuşuq. Bizim heç nəyimiz yoxdur. Paltar alacaq bir şeyimiz yoxdur. Bizə bir şeylər versin Beytulmaldan. Deyir bu saçca. İçəri girir və cavabla qaytarır. Möminlərin əmri bu ayəti oxudu. De ki onlara, قُلْ اِنِّي أَخَافُ اِنْ عَصَيْتُ رَبِّي عَذَابَ يَوْمٍ عَظِيمٍ De ki, mən Rabbimə bugün asi olsam, o dəhşətli hesab günündən qorxuram. Bu ayəti oxudu və işinə cavab vermədi. Və beləcə həyat davam edir. Yəni, həyat beləcə davam edir. Sarayda deyir ki, bu sarayda heç kim heç kəsin qibətini elə bilməz. Heç kim heç kəsin arxasında danışa bilməz. Bu sarayda işi peşəsi olmayan bir nəfər işləməyəcəkdir. Hamısını azad eləyir. Yalnız faydalı insanları təyin eləyir. Onun təyin etdiyi insanlar ölkə-ölkə, şəhər-şəhər, bəldə-bəldə, qəsəbə-qəsəbə gəzərdilər və sərəncəm oxuyardılar fərman. Möminlərin əmri, Amr ibn Abdüləzizin fərmanı. Kasıblar varmısa, müraciət eləsin bizə. Yoxsullar varsa, buraya müraciət eləsin. Yetimlər varsa, bizi axtarsın. Dullar varsa, bizi axtarsın. Xəstəsi olan varsa, bizi axtarsın.
Yani Müslümanların beytul malı o şekilde Müslümanları yalnız çatırdı ve ülkesinde acayip bir rifah kurmuştu, yani kasıbı görürdü. Onun zövcesi diyor ki, subhanallah, o müminlerin emri olmamış, helem genç iken, kök, ağ, çok yaraşıklı bir uşak idi. Müminlerin emri teyin olunan günden sonra çok kısa müddette sanki eti töküldü. Sanki eti töküldü. Ne günlere düştü. Bir defa deyir, benim gecemdeydi, yatağımdaydı. Ve birden müminlerin emri olmasını yadına salanda sanki soğuk suya düşmüş serçe kimi titremeye başladı. Üzünü çevirdi, yatağın içinde başladı hünkür hünkür ağlamağa. Ben de üzümü çevirdim, dedim ki kaşki imaret ile benim yoldaşım arasında, meşrik ile mağrib arasında mesafe olaydı. Benim yoldaşım mahvetti bu imaret. Onu benden aldı. Yani subhanallah, insan hatta o halde, hatta o yerde bile o şeyi düşünürdü ki kıyamet günü ben bunların her biri hakkında sorumluyum. Onların hamısını düşünürdü. Yani bu terbiye, bu yani tekva, bu vara ne acayip bir şeydir. Ulema onu mehdilerle sayır. Çünkü mehdiler iki isimdir. Var ümumen Ebu Bekr ve Ömer, Osman ve Ali, aleykum sünneti ve sünnetil hulefai'r raşidin el mehdiyin min ba'di. Hemşin Hasan İbn Ali Ebi Talib mehdilerdendir. Bu dört halifeden sonra hemşin Ömer İbn Abdülaziz. Bir de var hususi, ahir zamanda gelen Hasan neslinden olan Muhammed İbn Abdullah el Mehdi. İmam ahir zaman. Ve Mehdi düz yolda olan, düz yola hidayet olan ve düz yol gösteren. Bu insanın hayatı çok gerbedir. Subhanallah, yani hayatı vara ve takva. İnsan bakanda, düşünende ki yani tarihte böyle bir insanlar olup mu? Bir defa hemen o Umar'dır. Onun yanına içeri konaklar gelir. Onun balaca şamı olur. Şamını söndürür. Koyur qırağa ve gelir oradan uzun şam getirir, onu yandırır. Konaklar gedəndən sonra tezden uzun şamı koyur ve tezden balca şamı getirir ve defter kitabını tökür. Bizim dilde ise kurras yani. Soruşuluyor müminine, bu nedir? Deyir, bu şam Beytulmal'ın şamıdır. Yalnız hükümet işleri içindir. Konaklar ise benim öz konaklarım idi. Hatta şam bile onları yanabilmez. O uzun şamsa öz şamımdır. En gerbesi günlerin bir günü cümə quslu almaq istirdi. Cüməni özü qıldırırdı, xütbəni özü verirdi. Və suyu qızdırmaq lazım idi. Qazana su doldurdu və dedi ki, bunu qızdırın. Dedilər, ya əmir müminin, vallahi, hətta odunun sənin yoxdur bunu qızdırmağa. Soyuq su ilə də necə qusul alsın? Cümə namazı qıldıracaq. Qısa bir müddətdən sonra həmin o qazanı qaynaya-qaynaya isti su ilə onun yanına gətirib qoydular. Dedi, məhər siz demədiniz ki, sənin odunun belə yoxdur. Olma müsəlmanların mətbəxindəki odun üzərində qızdırmısınız? Qəzəblənir və gedir mətbəxə. Girir və deyir ki mətbəxçiyə, onlar mənim qazanımı bura gətirdilərmi? Dedi, bəli, ya müminin. Sən bilirdin ki, o mənim qazanımdır və oradakı su mənə xastır, cümə qusulu üçün. Deyir, bəli. Bəs niyə müsəlmanların odununun üzərində qızdırdın? Nə izinlə? Ya müminin, vallahi müsəlmanların odununun üzərində qızdırmadım. Köz qalmışdı sadəcə olaraq. Onsa da köz sönəcəkdi, olacaqdı kül. Faydasız. Hədər olmaqdansa, dedilə vallahi, hətta köz mənə deyil, müsəlmanların yaralanması üçündür. Və su dağılır, ona istifadə edilir. Yəni, insan hətta bu səviyyədə, yəni. Bu səviyyədə, bu nə tərbiyyədə bilə. Rahiməkallah, Abdülaziz, subhanallah. Vara, bizim zamanda möminlərin arasında itkin olan ən dəyərli yani şeylerden biridir. Yani müminlerde bugünler çok şey var. Zahir var. Elhamdülillah. Zahiri sünneler de var. Ama vara yoktur. Vara ne demektir? Ulema müxtelif tarifler verir. Bazıları deyir ki, vara harama ve şüpheye düşme ihtimali korkusuyla mubahlardan belə korunmak demektir. Ve severdi ki, öz yolunu bazardan eləsin. Həm xalqın içində olsun, görsün nə var, nə yox. Həm də ki, bazarın girişində
bir çarşı var idi orada, bir yemekhana var idi. Közün üzerine, demirin ve taşların üzerine kuzu başları koyup pişirirdiler ve satırdılar. Oradan keçende, hele uşaqdan oradan keçmeyi sevirdi. O pişen başlara bakıp ağlayırdı. Deyir ki, bu başların içinde ruh yoktur. Közün üzerinde kızardıp, onu yiyecekler, onunla da biteceği onun şey. Kıyamet günü insanlar ruh içinde ola ola diri diri ebedi orada oturacaklar. Onu fikirleşip tedabbür edirdi. Ya Subhanallah, bu nece bir mektebidir? Nece bir yani tekva mektebidir? Nece bir yani vara mektebidir? Ve artık onun etrafında olanlar ona tab getirmiş ve onu götürmek kararına gelirler. Ona çok vefalı olan, onun yemeğini getiren, içmeğini getiren insanı çok şiddetli hedelirler. O da köle olur. Hedelirler, korkudurlar, sıkılırlar ve üstelik de 1000 dirham verirler. Ve böylelikle müminlerin emrini zehirlirler. Zehirlenmesini dərk eləyir, ölüm yatağına uzanır, Mevlasını çağırır ve deyir ki, onlar sənə nə verdiler? Başını aşağı salır. Deyir, mən səni Allah üçün əf edirəm. Sən toxunulmazsan. O pullar da uğurlanmış pullardır. Onu bura getir, Beytulmala qataq. Götürür o ki, səni afarı Beytulmala göndərir. Səni Allah rızası üçün əf elədim, bağışladım. Özünə də imkan yaratıram ki, buranı tərk elə, heç kim sənə toxunmasın. Toxunmamaqdan ötürü də vəsiyyət yazacağım ki, qan sahibi halalıq verib əf eləyəndən sonra artıq onun qanı da hədər olmur yəni, tamam mı? Və deyir ki, bir də belə eləmə, bu səhv yoxdur. Həyatının son saniyələrində nəfəsi darlandı. Deyir ki: "Və tilkə darul axiratu nəcəluha lillezinə la yuridun uluban fil ardı və la fəsadan və l'aqibatu lilmuttaqin" ayəsini oxuyur. Subhanallah, sanki bu ayət onun üçün gəlmişdi. Halbuki ayət Qasas surəsində Musa'nın gövmü ilə əlaqədar olan və ibrəti bizə adət olandır. Tilkə darul axira, o axirət diyarı. Kimler üçündür? Yer üzerinde fesat ve həddi aşmaq ve yekəbaşlıq etmək isteyenler üçün deyil. Müttəqilər üçündür. Tilkə darul axirəti necəaluha. Biz o darul axirəti edərik kimler üçün? Necəaluha lillezinə la yuridun uluban. Ne ulub istəyirlər? Şan, şöhret, makam yüksək. Ve la fesadə. Ne de fesat? Ve l'aqibətü lilmuttaqin. Ve güzel sonuç müttəqilərindir. Bu ayeti okuyor ve müminlere gerbe bir vesiyet edilir. Deyir, məni qəbirime indirende üzümü qibleden biraz çevirin əks istiqamete ve altına daş koyun. Eğer Allah Teala mənim elədiklerimi məndən qəbul edib, məni bağışladısa, narahat olmayın, üzüm qibləyə qayıdacaq. Eğer heç nə baş verməsə, bilin ki, mən də sizin kimi bir günahkaram, elə isə istiğfarı çoxaldın. Subhanallah, deyir, onu qəbirə indirəndə qəbrin içindən ya eyyetuhan nefsul mutmainna irci'i ila rabbiki radiyatan mardi ayətini eşitdik. Ey mutmain və paş olan ruh, Rabbinin ridvan və cənnətinə daxil ol. Üzünü onun qiblədən biraz əks istiqamətə qaldırıb altına daş qoyduq. Fə vallahi daş çırpıldı və üzü təzdən qibləyə düşdü. Biz də dedik Allahu akbar, Allahu akbar. Subhanallah. Yəni böyük bir şəxsiyyətin, böyük bir şəxsiyyətin həyatından bir neçə sadəcəli misallar və bu haqda digər qardaşların da işlənmədiyimiz yerlərdən olan dərsləri vardır. Elə bir, yəni, subhanallah, ədalət bərqər eləmişdi ki, hətta ölkəsindəki Yahudi və Xristiyanlar belə nədir? Əmin amanlıq içində idilər. Ölüm anındayken, hələm xəstəyikən yatarkən, Yahudi qarılar, yaşlı qarılar izin alırlar onun yanına gəlməyə. İzin alırlar onun yanına gəlməyə. Deyir, icazı verin. Onlar da yəni buranın sakinləridir, bizim zimmətimizin altındadırlar. Yaşlı xristiyan qarılar gəlib onu görəndə, qusma boğmanın içində, zəhərlənib insan, deyir, indi dərk elədi ki, bu bir mələk deyil, bu doğrudan da bəşərdir. Biz xristiyanlar elə bilirdik ki, uca tanrı göydən bir mələk göndərib insanları idarə eləməyə.
Biz böyle düşünürdük bu insan hakkında. Ta ki gözümüzle gördük ki o bir beşer, bir insandır. Yani insan nice subhanallah yer üzerinde yani. Ha. Ve ahir zamanda kıyamete yakın, kıyamete yakın Hasan İbni Ali neslinden Muhammed İbni Abdullah Mehdi gelende de aynı hisletler, aynı tekva, vara ve aynı yani meslek üzerinde olacaktır. Ve Allah subhanahu teala o zaman diyecek ki ey yer ve torpağ, öz bereketini yeniden çart. Ve ahir zamanda gerbi hadiseler baş verecek. Meyveler Adem aleyhisselamın yere inen vaktindeki hacimde olacak. Bir narın kabuğunun içerisine 50 nefer yerleşecek. Çünkü Adem atamız ne kadar olup 60 dirsek, yani 60 dirseki yarı bölsek 30 metre, yani 9 mertebeli bina. Meyve de ona uygundu. Allah subhanahu teala alamet olarak ahir zamanda kıyamete az kalmış Mehdi gelende torpağı emredecek ki yani öz keçmiş bereketini çıxart. Ve Sira'da İbn-i Kethir rahimahullah çok maraqlı şeyler getirir bidaya ve nihayede. Deyir, Adem aleyhisselam yer üzerine gelende yer üzerinin düzeni tamam başkaydı. Meyvesi olmayan ağaç yaratılmamıştı. Bütün ağaçların özüne məxsus meyveler vardı. Ta ki Qabil Habil'i öldürene kimi. İlk kan, ilk cinayet, ilk günah yerde baş verene kimi. O zaman ağaçlar biri meyveli, biri meyvesiz oldu. Bu hadise baş vermemişten önce insanlar su içmek için sadece olarak denize getirdiler. Ve istediği kadar denizden su getirip evde içirdiler. Denizin suyu neydi? Şirin idi. Ta ki yer üzerinde ilk günah, Adem'in oğlanın ilk günahı baş verene kimi. Daha neler, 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 neler. Hatta bir kumun rengi başkaydı. Boz değildi, başkaydı. Ve böylece. Ve Allah subhanahu teala bizi hidayet üzerinde, iman üzerinde sabit kedem etsin. Ve özümüzü de, uşağlarımızı da güzel ahlakta büyüdük. Hakikaten her birimiz bir ferdik. Ve cemiyet fertlerden ibarettir. Günler ben özümü, uşağlarımı, ailemi islah etmeyle bütün bir cemiyet islah olmuş olur. Herkes hatanı şahsen özünde aktaracaktır. Ehl-i sünne vel cemaatin de mövgeyi budur. Zaten burada danışmakta da məqsəd buydu. Odur Abdülaziz atası, o da onu evladı. Yani beləcə herkes birbirini tərbiyə edəcək, birbirini islah edəcək. Yani yer üzerinde emr-i bil maruf ve nehi anil munkar olduqca bərəkət vardır. Hele ki emr-i bil maruf, yaxşılıqları emr etmək, pisliklerden çekindirmek, insanlardan qalxdı, o zaman qorxunç belalar gələcəkdir. Ve hədislərdə gəlib ardıyla. Necə böyük bəlalar gələcəkdir. O bəlaların ən qorxusu mənim zənnimcə doğrusunu Allah bilir, hədisdə gələn sizin ən salih olanlarınızın duaları bilə rədd olunacaqdır. Bundan olayan yoxdur, qardaş. Hələ ki, əmr bir məruf, yaşlıları tərbiyə eləmək, öyrətmək və pisliklərdən çəkindirmək insanlar tərəfindən tərk olunacaq və günahlar normal hal alacaq və hər kəs bunu sakit qarşılayacaq və heç nə olmayacaq kimi günahlar olmalıdır, mübahlaşacaq. Hele ki bu baş verdi, o zaman ne baş verecek yer üzerinde? Birçok belalar, hasfun ve qasfun ve meshun ve daha neler, tufanlar, zelzele, vaba, qıtlıq, ne bileyim neler, çoklu gelip hadiste. Birçok hadislerde çok. En korktuğum hede, Allah Nebisi sallallahu aleyhi ve sellem bu hedesidir. Deyir ki, xiyarukum, sizin en xeyirli olanlarınız, yani en salih olanlarınızın duaları belə qəbul olmayacaktır. Allah subhanahu teala bizi o həddə düşməkdən, o bəladan ve o haldan qorusun. Allah subhanahu teala eşli faydalar etsin. Subhanak Allahümme bihamdik, eşhedü en la ilahe illa ente, estağfiruke, Allahümme etûbü ileyk. Bu birinci.